təcili bir məlumatı istəyirəm sizin nəzərinizdə çatdırım. Ermənistan silahlı qüvvələri yenə də Azərbaycanın mövqeylərini pozub, iri çaplı silahlardan Azərbaycan mövqeylərini atəşə tutub. Bu harada baş verib? Bu Kəlbəcərdə baş verib. Bəli, Azərbaycan ordusu yenə də düşməni öz yerində otuzdurmağı bacarıb. Amma nə qədər şəhid vermişik, nə qədər yaralı var, hələ də bilinmir. Bunu irəliyən dəqiqələrdə biləcək, irəliyən dəqiqələrdə mən sizə bunu məlumat verəcəyəm. Allah Azərbaycan ordusunu qorusun, Allah zalimlara nəhrət eləsin. Kim ki Azərbaycanın kasıb balalarını güdaza verir, Allah onlara nəhrət eləsin inşallah. Bəyənin, Səndərə kanalına abunə olun ki, gerçəklərdən anında xəbər duyasınız. Çünki bizim vətənimizi həqiqətən də büyümləri satqınlar idarə edir. Gəlin onlara imkan verməyək.